Ötən gün Prezident İlham Əliyev və Birləşmiş Ərəb Əmirliklərinin Sənaye və Qabaqçıl Texnologiyalar Naziri Sultan Əhməd Əl-Cabirin təməlini qoyduğu Neftçala, Biləsuvar Günəş Elektrik Stansiyaları və Abşeron Qaradağ Külək Elektrik Stansiyası vasitəsilə illik təqribən 2 milyard kilovat saatdan çox yaşıl enerjinin istehsalı nəzərdə tutulur. Yeni layihələrin əhəmiyyəti bununla yekunlaşmır. Biləsuvar rayonunda 445 megavat, Neftçala rayonunda 315 megavat gücündə günəş elektrik stansiyaları, həmçinin Abşeron Qaradağ rayonunda 240 megavat gücündə külək elektrik stansiyalarının inşası iqtisadi cəhətdən olduqca faydalıdır. Belə ki, bu həcmdə elektrik enerjisi illik təqribən 500 milyon kubmetrə yaxın təbii qaza qənaət, həmçinin 940 min tondan artıq karbon emissiyasının qarşısını almağa imkan verəcək. Mazda şirkəti ilə birlikdə həyata keçirilən layihələr də eyni zamanda bizim dövlət neft şirkəti də bu layihələrdə payçı qismində çıxış edir. Ümumilikdə bu layihələrin birbaşa investisiya dəyəri 1 milyard ABŞ dolları həcmində qiymətləndirilir. Bu layihələrin istismara verilməsi nəticəsində biz yarım milyard kubmetrdən artıq qaza illik həcmində qənaət edə biləcəyik ki, bunu sonradan ixraca yönəltmək mümkündür. Bununla yanaşı yaxın zamanlarda digər bölgələrimizdə və əsasən də Qarabağın işğaldan azad olunan ərazilərində yeni layihələrin başlanılması planlaşdırılır. 2027-ci ilə qədər bərpa olunan enerji mənbələrindən istifadə etməklə elektrik enerjisi istehsal edən stansiyaların ümumi gücünün 2 gigavatdan artıq olacağı artıq tam real bir məsələyə çevrilir. Təbii ki, bunun da olduqca böyük iqtisadi, sosial, ekoloji və digər faydaları Azərbaycan üçün mövcuddur. Bu layihələrin tətbiqi nəticəsində istehsal olunan elektrik enerjisinin ixracı məsələsi də gündəmdədir. Avropa və Mərkəzi Asiyada olan tərəfdaşlarla artıq danışıqlara başlanılıb. Yeni stansiyaların inşası ölkə iqtisadiyyatına kifayət qədər töhfə verməklə yanaşı, həm də yeni iş yerlərinin açılmasına şərait yaradacaq. İsmail Əmirli, ATV Xəbər.